BMT Təhlükəsizlik Şurası keçmişi xatırladır və indiki reallığı əks etdirmir. Bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev Qoşulmama Hərəkatının COVID-19'a qarşı mübarizə üzrə təmas qrupunun Bakıda keçirilən zirvə görüşündə çıxışında deyib. Təhlükəsizlik Şurası bugün effektiv deyil. Məsələn, bəzi Təhlükəsizlik Şurası qətnamələri bir neçə gün içində icra olunub. Lakin Azərbaycanın məsələsində Ermənistan silahlı qüvvələri Azərbaycan ərazisinin dərhal və qeyd şərtsiz çıxarılmasına dair BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini 30 ilə yaxın bir müddətdə məhəl qoymadı. 2020-ci ildə Azərbaycan ərazi bütövlüyünü və tarixi ədaləti hərbi siyasi yol ilə bərpa etdi və özü Təhlükəsizlik Şurası qətnamələrin icrasını təmin etdi. Yəqin ki, bu hadisə BMT-nin əsası qoyulandan bəri dünyada ilk dəfə belə bir hal idi. Dövlət başçısı İlham Əliyev qoşulmama hərəkatına üzv ölkələrə Azərbaycanın ədalətli mövqeyini dəstəkləməkdə, həmçinin 2020-ci və 2022-ci illərdə BMT Təhlükəsizlik Şurasında Azərbaycan əleyhinə birtərəfli və qərəzli bəyanatların qəbuluna imkan verməməkdə göstərdikləri qətiyyətə görə təşəkkür etdi.